həyat yoldaşım qısqancdır, amma onu qısqandıracaq nəsə etmirəm. Onun işinə qarışmıram. Bu sözləri müğənni Tacir Şahmalıoğlu Rəngarəng Səhər proqramında deyib. Sənətçi həyat yoldaşı Kəmalə xanımdan danışaraq bunları söyləyib. Dindardır, namaz qılır, evdə oturub balalarına baxır. Hər bir ailəyə Kəmalə kimi qadın arzulayıram. Bir dəfə qəlbimə dəyməyib, 24 saat qulluğumdadır. Ürəyi nə istəyir alıram. Qadınlara qızıl hədiyyə edirsən, bununla da könlünü alırsan. Ad günündə, başqa günlərdə alıram. Arvaddan üzr istəmərəm, evin kişisiyəm. Amma xanımımla qarşılıqlı hörmət edirik bir-birimizə. Xalq artisti Emin Ağalarov sosial şəbəkədəki paylaşımı ilə diqqət çəkib. Dostu ilə fotosunu izləyiciləri ilə bölüşən sənətçi illər əvvəl birlikdə yanacaq doldurma məntəqəsində işlədiklərini bildirib. 27 il əvvəl New Jersey ştatında eyni yanacaq doldurma məntəqəsində saatı 5 dollara işlədiyimiz köhnə dostum Murad. İnanılmaz xatirələr.